1993-cü ilin 4 iyununda Korpus komandiri Sürət Hüseynovun rəhbərliyi etdiyi hərbi qüvvələrlə hökumət qüvvələri arasındakı silahlı toqquşmadan 28 il ötür. Toqquşmalar zamanı 35 nəfər həlak olub. Həmin dövrdə baş nazir olmuş Pənah Hüseyn, neft sazişlərinin imzalanması, BMT və ATM-in silahlı qüvvələrin bölgəyə gətirilməsi, Ermənistanla böyük sülh sazişinə hazırlıq getdiyi bir zamanda xaricdə və daxildə bəzi qüvvələrin Azərbaycanda qiyama dəstək verdiklərini deyir. Eyni zamanda ölkə daxili sosial gərginlik də əsas amillərdən biri idi. Bu qədər texnikayla bizim üstümüzə hücuma keçiblər. T-72 tanklar təptəzə, BMP-1-lər, BMP-2-lər, Nonalar, sonra Toplar, Muxalar. Qazax rayonunun neçə kəndləri bu saat erməni tapdağının altındadır. Bir aldakı əzizim, bu qədər ki bizim texnikamız var, gücümüz var. Niyə o texnikadan orada istifadə olunub, torpaqlar azad olunmur? Gəlib burada qardaş qırığını salırlar. Artıq may ayında onların Sürət Hüseynovun nəzarətində olan silahlı qüvvələrlə, müəyyən dairələrlə əlaqəyə girməsi haqqında məlumatlar daxil oldu və hakimiyyətə, xüsusi xidmət orqanları vasitəsilə daxil olan məlumata görə, informasiyaya görə Gəncədə bu Ali Sovetin çağırılması və onun mühafizəsinin Sürət Hüseynovun dəstələr tərəfindən təşkil olunması və orada Elçi bəy hakimiyyətinin əleyhinə qərarlar çıxarılması haqqında planlaşdırmanın aparıldığı məlum oldu. Daha sonra və bu məsələdə mən bir qeyd edeyim ki, bütün dairələr birləşmişdi. Yəni Heydər Əliyev, Yeni Azərbaycan Partiyasının müdafiə eləyən qüvvələr və onun deputatlar, Mütəllibovu, keçmiş prezident Mütəllibovu müdafiə eləyən qüvvələr bir araya gəlmişdi bu qeyd elədiyim təşəbbüsdə. Və onların əsas, yəni bu iş üçün tətkiləyən, yəni bu işi bir növ mümkün eləyən məsələ kimi də Gəncədə Sürət Hüseynovun nəzarətində olan silahlı, qanunsuz, qeyri-qanunsuz silahlı dəstənin fatih olaraq qiyam qaldırması idi. Mayın 20-sindən mübarədə məlumatlar dalbadal daxil olurdu. Daxili və xarici obyektiv proseslər, eyni zamanda hakimiyyətin özünün də fəaliyyətində buraxdığı bir sıra yanlışlıqlar və səhvlər, məsələn bunlara parlamentə yeni seçkilərin dərhal prezident seçkilərindən sonra keçirilməməsi, siyasi elitanın təşkilənməməsi, bir sıra demək, bu açıq aydın dövlətə qarşı fəaliyyətin məlum olan istər siyasi, istərsə də hərbisi arasındakı müəyyən dairələrin haqqında qəti qanuna uyğun qanun çərçivəsində tədbirlərin görülməməsi və hakimiyyətin özünün daxilində də xalq cəbhəsində və Elçi bəyə müdafiə edən siyasi qüvvələr arasında hər halda müəyyən olan ziddiyyətlərin də rolu oldu ki, bu məsələ meydana çıxdı. Demək, Rusiya hərbi hissəsi Gəncədən 25 mayda çıxmışdı və 25 maydan çıxdıqdan sonra daxil olan məlumatlara görə onlarda olan silahların mühüm bir hissəsi Sürət Hüseynova və onun qeyri-qanun silahlı dəstələrinə verilmişdi. Hətta, məsələn, Amerika Birləşmiş Ştatları prezidentinin İranın 20-sində daxil olmuş Elçi bəyin adına olan məktubunda bu ifadə olunmuşdu birbaşa ki, biz narahatıq ki, Rus hərbi hissələri buradan tərk edərkən verilmiş silahlar qiyamçılar tərəfindən istifadə olunur. İran hadisələr başlayan kimi Bakıdakı İran səfiri Gəncəyə getmiş və Sürət Hüseynova Quran hədiyə etmişdi və yəni faktik olaraq qiyamı demək dəstəkləmişdi. Daha sonra da yəni bir sıra başqa demək məsələlər də bu özünü göstərdi. Çünki ATM-in o bəyəndiyi, qəbullədiyi sənədin təsdiq olunması bu qondarma Dağlıq Qarabağ Respublikasının parlamentində bir 10 gün ləngidilmişdi. Baxmayaraq ki, mərkəzi İrəvan orada hökuməti bu sənədin təsdiqlərin qüvvəyə minməsində maraqlı idi və təzyiq eləyirdi o vaxt Dağlıq Qarabağ qondarma o qeyri-qanuni Respublikasının rəhbərlərinə. O vaxt da onların arxasında Rusiyanın müəyyən vəzifəli şəxslərinin durduğu barədə məlumatlar gəlirdi. Yəni demək istəyirəm ki, istər diplomatik sahədə, ümumi siyasi baxımdan, istərsə də birbaşa iştirak baxımından bu barədə məlumatlar vardır. Məsələn, Prezident Qvardiyasının silahsız demək dəstəsinin Gəncədə güllələnməsinin o dövrdə Moskvada olan demək
paltarda olan ve Rusça danışan dəstələr tərəfindən icrası haqqında da məlumat verilmişdi. Prezident Qvardiyasının əskərləri və zabitləri güllələnmişdi. O cümlədən Prezident Qvardiyasının komandanı Tahir Məmmədov daxil olmaqla və məhkəmə zamanı sonradan hətta aparılan o vaxtda bu söhbət vardı. Bir sıra ifadələrdə bunun Sürət Hüseynovun özünün Azərbaycanlı yox, başqa dildə olan söhbət əsasən Rus dilində danışdırılan gedirdi. Adamlar tərəfindən bunun icra olunması barədə məlumatlar vardı və ümumiyyətlə qiyamın hazırlanmasında və genişlənməsində 104-dən sonra Sürət Hüseynovun yanında saxladılmış mütəxəssislərin, hərbiçilərin də rol oynadığı haqqında məlumatlar daxil olmuşdu. Yeri gəlmişkən, qiyamın özündə də, o prosesin özündə də xeyli Rus familiyalı şəxslər Sürət Hüseynovun tərəfində iştirak edirdi. Daha sonra Milli İstiqlal Partiyasının rəhbərliyinə daxil olan şəxslər aktiv bir şəkildə həmin prosesdə iştirak edirlər və nəhayət Milli Azərbaycan Partiyasının rəhbərliyi və 1993-cü ilin 15 iyunundan sonra da Heydər Əliyevin Sürət Hüseynovla danışıqları və sazişi həmin hərbi qiyamı siyasi qiyamla tamamladı və nəticədə də 24 iyunda qanun seçilmiş Prezident Əbülfəzl Elçi bəyin Prezident səlahiyyətlərinin dayandırılması haqqında, onda bu Prezident səlahiyyətlərinin alınması haqqında qeyri-qanuni konstitusiyaya zidd qərar qəbul olundu o vaxtki Milli Məclisdə və hərbi başlanmış qiyam hərbi siyasi özünün mərhələsinə daxil olub, həm də siyasi qiyam şəklində başa çatdı. İlk dəfə Heydər Əliyevin Bakıya çağırılmasının təşəbbüsünü mən rəhs etmişəm. Bu o mənada ki, söhbət Heydər Əliyev Bakıya gəlir, ona hakimiyyətin bölgüsü təklif olunur, ona başnazir vəzifəsi təklif olunur və onun təbii ki, tərəfdarlarının da demək, hökumətdə təmsil olunması məsələsi təklif olunur. Məqsəd ondan ibarət idi ki, qanuni prezident müdafiə olunur, qiyama qarşı açıq çıxış olunur, xalqa və Heydər Əliyevin və yaxud Heydər Əliyevə yaxın olan siyasi qüvvələrə də müraciət olunaraq qiyama qarşı çıxmaq demək çağırışı olur və nəticəsə də ölkəni gözləyən demək qeyri-legitim bir hakimiyyət dönəmindən, xaosdan, siyasi xaosdan, hərbi və siyasi böhrandan xilas olunur bu yolla. Belə bir. Çünki açıqçası demək, siyasi müxalifətin yardımı olmadan Sürət Hüseynovun hakimiyyəti götürməsi və Bakını deyək tutması və öz qiyamını bütün respublika ərazisində yayması o qədər də asan məsələ deyildi. Belə bir vəziyyətdə baş nazir vəzifəsi ona təklif olundu, hələ Naxçıvanda olarkən və mən də bu məsələnin sadəcə bir deklarativ ya hansısa bir taktiki bir fənd olmadığım, real olduğunu nümayiş etdirmək üçün 7-sində Prezident İqamətgahında keçirilən dövlət müşavirəsində baş nazir vəzifəsindən istifa verdiyimi bəyan elədim. Və Heydər Əliyevə konkret baş nazir vəzifəsinin təklif olunmasının da səbəbinin biri ondan ibarət ki, o dövrdə İsa Qəmbərin Ağ Sovetin sədrliyi vəzifəsindən istifaya getməsi məsələsi ümumiyyətlə müzakirə edilmirdi və 93-cü ilin fevral ayında Heydər Əliyevin baş nazir təyin olunacağı haqqında da müəyyən şayələr yayılmışdı. Prezidentlə onun məlum görüşündən sonra fevral ayında və Yeni Azərbaycan Partiyasında da bu barədə müsbət meyillərin, gözləntilərin olması məlum olmuşdur. Ona görə baş nazir vəzifəsi demək təklif olundu, lakin Heydər Əliyev baş nazir vəzifəsi ilə razılaşmadı. Daha sonra hadisələrin böhran istiqamətində dərinləşməsi davam edəndə məlum oldu ki, Heydər Əliyev Ali Sovetin sədri vəzifəsinə razılaşa bilər və 12-sində İyunun İsa Qəmbər istifa verdi və sonra da məlum proseslər bu məsələ ilə qədər cərəyan eləməyə davam elədi. O, Sovet dönəmində hələ, yəni Heydər Əliyevin
siyasi büroya demək, üzv seçilərkən ermənilərin ona qarşı çıxması və buna görə də burada Bakıda necə ki Stalinin büstlərinin şəkillərini o dövrdə yayırdılar. Müəyyən insanlar tərəfindən Heydər Əliyevin şəkillərinin yayılmasına demək barəsində Əbülfəz Elçi bəy demək danışıb. Bilirsiniz ki Əbülfəz Elçi bəyin uzun müddət qardaşı Almurad Əliyevin evində bir otaqda yaşayıbdı. Və həmin otaqda da güya Heydər Əliyevin böyük şəklinin olması haqqında xüsusən 90-cı illərdə geniş yazılar getdi. Mən 84-cü ildən Əbülfəz Elçi bəylə, o vaxt hələ Elçi bəy təxəllüsünü qəbul etməmişdi Əbülfəz bəy. O vaxtdan tanışam və 80-ci illərin ortalarından da onun yaşadığı otağa gelib gəlmiş adam, amma mən orada Heydər Əliyevin şəklini görməmişəm. Hətta sonradan məlum oldu ki, bir şəkil çıxıb Müxalifət qəzetində, o otaqda 97-ci ildə. Həqiqətən də Heydər Əliyevin bir şəkli var. Məlum oldu ki, sonra bir şey də məlum oldu, sonra bir başqa bir Türkiyə qəzetlərinin birində həmin otaq və həmin konkret o hissənin olan başqa bir şəkil çıxdı. Türkiyə jurnalistlərinin iştirakı ilə orada Heydər Əliyevin şəkli yoxdur. Bizə deyildi ki, 97-də Elçi bəyə yaxın olan qohumlarından biri müxalifətin rəhbərliyini çağırıb, o Heydər Əliyevin bir şəklini qoyub ora çəkdirib ki, sən demə bu əvvəldən qalıbdır. Yəni bu məsələdə mistifikasiya var, müəyyən təriflər var. Eyni zamanda isə Əbülfəz Elçi bəy bir Azərbaycanlı oldu ona görə və bir Azərbaycanlının, Azərbaycan türkünün siyasi büroda o vaxtı seçilməsinə görə Azərbaycan türkləri arasında da onların milli şuurunun oyanmasına müsbət təsir olan bir amil kimi bu məsələni qarşıladıqların və demək bu cür qəbul elədiklərin müəyyən dövrdə söhbət 80-ci illərdən gedir. Bu barədə danışıbdır.